Azərbaycan Respublikasının baş naziri Əli Əsədov Gürcüstanın paytaxtı Tiflis şəhərinin meri Kaxa Kaladze ilə görüşdü. Görüşdə baş nazir Əli Əsədov bu səfərin Azərbaycan-Gürcüstan, Bakı-Tiflis əlaqələrinə töhfə verəcəyinə ümidvar olduğunu bildirdi. Qeyd olundu ki, Azərbaycan və Gürcüstan xalqları əsrlər boyu dostluq və mehriban qonşuluq şəraitində yaşayıblar. Müstəqillik dövründə qarşılıqlı etimad və dəstəyə əsaslanan münasibətlərimiz uğurla inkişaf edərək strateji tərəfdaşlıq səviyyəsinə yüksəlib. Bildirildi ki, Bakı və Tiflis şəhərlərinin qardaşlaşmasına dair imzalanan memorandum mühüm əhəmiyyət kəsb edir. Qeyd olundu ki, memorandumun imzalanması ölkələrimizin paytaxtları arasında əlaqələrin keyfiyyətcə yeni mərhələyə yüksəlməsinə təkan verəcək. Söhbət zamanı iqtisadi və humanitar əlaqələrə dair fikir mübadiləsi aparıldı.